Gözel söhbətdi, əlbət ki. Çox gözəl. Siz başda olmaq şərtindən bütün qədəbəllərin pisi yaxşısı yox, hamısını sağ olun. Çox sağ olun. Sağ olun. Xoşbəxt ol deyə qədəbəyliyəmə səhzəl, bir onu oxuyayım. Rast ki, belə qədəbəyli söhbətdi. Sağ olun, sağ olun. Fariz FM təqdim edir. Çətində dardasın anasını alın yıldarı Gədəbəy. Aşağı. Yağmı yaşılım yaşayalım cənnət ucaqlı. Hər dağın dibindən qistin ucaqlı. Qəhrəmanı gitirir qeyrət soraqlı kişilik bu qarı Gədəbəydən. Aşağı. Taşıraqlar yuvası köhnə başlandı. Köşkülər kökündən sökülməz bəndi. Kəhər at yerində əldə kəmən Koroğlu yıldarı Gədəbəydən. Götürdü görək. Her bir kardeşimiz var. Cəmatımız, bu Gədəbəy haqqında nə qədər şeir deyilirsə, yenə də xoşdur, yenə də gözəldir. Narınç xanım bizim, bilirsiniz, şairədir, Pər Məclisinin aparıcısı olub. Gədəbəyin yazı Aşığın Sazı verilişinə gələndə həmin şeiri gətirdi bizim Gədəbəy aşıqlarına təqdim elədi ki, hələ mən dedi birinci təbəl Gədəbəyə qalxanda, bu əyriləri yasamalı qalxanda, yazın may ayı idi. Bax, gəl ha gəl vaxtında qəlbim o qədər oxşadı. Bu yaşıl ormanları, bu çəmənli düzləri. Ürəyim coşdu deyir, tab gətirə bilmədim. Gədəbəyə çatana qədər həmin şeiri yazdım. Siz aşıqlara çatdırıram. Orada yazır ki, nələr gördüm, yol doloylar boyunca, bulaqlardan buz su içdim doyunca, qürbət evdə, qərb qonaq qalınca xoşbəxt odur, deyə Gədəbəyliyə. O yerlərin dərəsi var, düzü var, daşlarında ərənlərin izi var, baldan şirin qırıl kəsən sözü var. Xoşbəxt odur deyə Gədəbəyliyəm. İsfəndiyər vəfarıdır o yerlər, sazı, sözü, sədalıdır o yerlər, Poladoğlu vəfarıdır o yerlər, xoşbəxt odur deyə Gədəbəyliyəm.
saz səsi zirə köhlənib. Ustad aşıqları elə köhlənib. Ay zəkisilam, göyçə zirə köhlənib. Amma göyçənin dağları bizim o gədə bəylədir.